Mən də bir şey göstərmək istəyirəm. Sosial mediada çıxan məqalələrdə müxtəlif videolar, fotolar var. Yerli Xankəndində erməni əhalisinin ad günü toy mərasimlərini keçirməsi ilə bağlı çox sayda video və şəkil, foto şəkillər var. Və bu video və foto şəkillər onu təqzib edir ki, orada olan əhali aclıq keçirir və orada humanitar böhran var. İnsanlar öz toy mərasimlərində rəqs edir, xoşbəxtdir, bu çox dadlı şirniyyatdır və s. və ilaxır. Mən bu məlumatı sağımda əyləşən qonşumla bölüşmək istəyirəm. İşinizdə istifadə edərsiniz.